Dəyərli izləyicilərimiz, bax bu gördüyünüz ətrafda sizə təcili olaraq əlim yandı, gecə ilə satılan 94 kvadrat 86.500 manata 3 otaq tam əşyalı. Ətrafı görürsən 3 saylı məktəbli, rahat marketli, bazar stordur, hər şey var. Bu binalarda bu qiymətə mənzil yoxdur. Sonuncu mərtəbə deyil, 3-cü mərtəbədir. Keçək, evlə tanış olaq. Görən necədir? Sənə bu gün bir dənə əlim yandı tap qardaşım. Gecə ilə gəlmişik, bu hava qaralıb, saat arası 9-dur, 10-dur belə. Çağırıb ev yazışı qardaş, gecə ilə bunu satmaya üçün. 3 otaq, 94 kvadrat, 86.500 manat. Belə qiymətdə ha. Bax qardaş sana deyirəm, tələsin, gəlin, baxın, gecə ilə açarını verin mənə ki, qardaşım, sənə əmanətdir, sat bunu, mənim pulumu çatdır, təcili sırolsun. Bir dənə dəhlizi ilə tanış olaq. Buna bax. Buna bax, buna bax. Genişliyə bax qardaşım, genişli, çox geniş. Qardaş, mansard deyil, sonuncu mərtəbə deyil, birinci mərtəbə deyil, üçüncü mərtəbə tam təmirli. Evin əsas girişçisi buradan başlayır. Girdin, geniş dəhliz, də burada hamam sana üzərlərini göstərək. Buna bax. Bir dənə uşaq otağı boyda. Bax. Bir dənə uşaq otağı boyda evin hamamıdır. Plus ayaq yolsudur. Bax, göstər. Uzun müddətdir, evdə yaşayış yoxdur. Sahibi gəlib ki, satmalıyam mən bunu. Yataq otağını göstər bir dənə. Bax, səliqəli, özünün müstəqil pəncərəsi də var. Hava qaranlığını görsənmir. Qiymət bal, gəl. Bax, bu dəhliz hər evdə olmur. Görsən necə genişdir. 94 kvadrat, əla bir evdir. Köhnə təmirdir, amma cızıq, söküz, evdə yaşayış olmayıb demək olar ki. Bax, hamısı bax, 1 qram. Yəni, problemi yoxdur. Bir dənə sala bax. Wi-Fi-dan tutmuş konseri, lüstürü, pərdəsi, hər şeyi evin içərisində qoyub çıxır. 94 kvadratı verir 86.500 manata. Gəl. Əslində, bax, qanunla balkondur, mətbəq çıxırlar. Balkona sən istəsən proyektini dəyişə bilərsən. Bir dənə, qardaşım, binanın bir dənə panoramasını göstər. Bax, görsən, 3 saylı, 2 saylı, 9 saylı, geniş parking. Yəni, rahat həyətdə maşın saxlamaq mümkün olur. Binanın qabağında da yer var maşın saxlamağa. Məktəbidir, bağçasıdır, yaşa obyektlərdir. Hər şey var. 86.500 belə ev yoxdur. Sənədləşmə bütün xərcli ev sahibi tərəfindən qarşılanacaq. Başqa nə lazımdır? Sağ olun, gecəniz xeyir qalsın.